Ulu öndər Heydər Əliyev Azərbaycan xalqının, Azərbaycan dövlətinin taleyində hər zaman müstəsna xidmətlərlə yadda qalıb. Dünyada yaşayan bütün azərbaycanlılar böyük öndərin xatirəsini hər zaman uca tutub və bildiyiniz kimi dekabrın 12-si də anım günü Heydər Əliyevin. Bütün insanlar, azərbaycanlılar fəxri xiyabana axışaraq onun xatirəsini yad edirlər. Heydər Əliyev müstəqil müasir Azərbaycanın qurucusu olaraq 1993-cü ildə Respublikamızın parçalamaq təhlükəsizlə üz-üzə qaldığı bir vaxtda xalqın təkidli tələbi ilə hakimiyyətə qayıtmış və Azərbaycanın müstəqilini itirmək təhlükəsindən qurtularaq dövlətimizi, Azərbaycanı inkişaf yoluna çıxarmışdır və təbiidir ki, o böyük yol o illərdə 1993-2003-cü illərdə görülən işlər bugünkü güclü, qüdrətli Azərbaycanın yaradılmasının təməlini qoymuş. Ümumiyyətlə, bütün sahələrdə Heydər Əliyevin siyasəti, Heydər Əliyevin müəyyən etdiyi konsepsiya öz bəhrəsini bu günlərdə verir və bilirsiniz ki, bu böyük yolun yekun olaraq, kulminasiyası olaraq ötən il Azərbaycan Prezidenti Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın müzəffər ordusu öz ərazi bütövlüyünü təmin edərək ulu öndərimizin ən ümdə arzusunu yerinə yetirdi və bugün Azərbaycan nəinki regionda, ümumiyyətlə Avrasiya regionunda böyük nüfuza malik bir dövlət olaraq regional məsələlərin həllində, ümumiyyətlə bölgədə siyasətin həyata keçirilməsində müstəsna rol oynayır. Və təbiidir ki, bütün bu proseslərin təməlində Heydər Əliyevin müəyyən etdiyi siyasət, onun azərbaycançılıq ideologiyası ətrafında bütün azərbaycanlıların birləşdirilməsi, xarici siyasət, hansı ki, yüzillərlə erməni yalanlarının dünyaya yayılmasını qarşısına almışdır və dünyada Azərbaycana qarşı formalaşmış mənfi imicin darmadağın edilməsində və Azərbaycan haqq işində öz ərazi bütövlüyünün təmin edilməsində bir çox beynəlxalq sənədlərin qəbul olunmasına nail olmuşdur və eyni zamanda Heydər Əliyev Azərbaycanın iqtisadiyyatını tamamilə yenidən quraraq, Azərbaycanın milli maraqlarını üstün tutaraq yeni neft strategiyasını formalaşdırmışdı və Azərbaycanın iqtisadiyyatının dirçəldilməsi, hərbi quruculuq sahəsində görülən işlər və kompleks şəkildə həyata keçirilən bütün siyasət son nəticə itibarilə Azərbaycanın bütün beynəlxalq aləmdə böyük nüfuzlu bir dövlət olaraq Cənab İlham Əliyevin rəhbərliyi ilə bundan sonraki nailiyyətlərə, uğurlara imza atmaq gücündə olan bir dövlətə çevrilməsinə nail olmuş.